Sonra qardaşımız buyurur ki, istixara etdim, sonra evləndim və sonra da boşandım. Ayrıldıq və müəyyən sıxıntılar baş verdi. Və vallahi bu da əgər istixaranı doğru etmisənsə, bil ki, bu da sənin üçün xeyirdi. İnsan əmin olmalıdır ki, burada da bir xeyirlər var. Burada da bir ibrət var, burada da bir dərs var. Çünki insan xeyrin harda olduğunu bilmir. Bəzən olur ki, o hal, o məqamın evlənməyin, sonra boşanmağın, bunlar hamısı Allahın təqdirində yazılıb. Və onlar hamısı yazılıb və burada da böyük xeyirlər var. Burada da böyük xeyirlər var. Çünki biz düşünürük ki, istixaredən sonra hər şey düz getməlidir deyə bir qayda yoxdur. Mütləq möminin həyatında sıxıntılar olmalıdır. Necə ki Rəbbimiz Bəqərə surəsində buyurur ki: "Vələnəbəluvannakum bişeyin minəlxəufi vəl-cəu'i və nəqsin minəl-əmvāli vəl-ənfusi vəs-səmarat." Deyir ki, sizləri imtahan edərik. Nəylə? Qorxu ilə, ailənizlə, nəfsinizlə, malla, mülklə. Bu imtahanlar mütləq olmalıdır. Hər bir imtahan olmalıdır. Bizdən xeyrilərin də həyatında baş verib, sahabelərin də həyatında olub boşanmada olub Evdə problemlər də olub, çətinliklər də olub. Bunlar baş verə bilər. O demək deyil ki, sən istixara etdinsə sənin ölənə qədər sənin işlərin 100% getməlidir. Belə bir qayda yoxdur. Sadəcə biz istixara edirik və Allaha təvəkkül edirik və inşallah ki, nə baş verirsə xeyirdir. Hətta onun sirri bizə açılsaydı, o boşanmanın, o evliliyin Burda da böyük hikmətlər və xeyirlər var. Sadəcə onu biz bilmirik. Bəzən olur o xeyirlər bizlərə açılır. Allah Subhanahu va taala bəzən deyəsən 10 il sonra, 15 il sonra onu bizə göstərir. Və bəzən də o bizə açılmır. Hər bir halda xeyirdir. Ona görə əgər biz istixara ediriksə və inşallah ki gözəl nəticələr olur, hətta sıxıntılar olsa belə bilməli ki bu Allahın imtahanıdır və necə ki möminlərə Ayət-kərmədə də xatırladıq ki, Bəqərə surəsində imtahanlar olunur və sonunda Rəbbimiz nə buyurur? "Və əş-şəri səbirin. Səbr edənləri müjdələr." Ona görə hər bir möminin həyatında müəyyən sıxıntılar var. Ailəsində də ola bilər, malında da ola bilər, maşınında da, miniyində, evində, işində, səhhətində hər bir halımızda sıxıntılar, imtahanlar ola bilər. Ona görə Allah Sübhana və Taala-dan hər bir şeyin xeyirlisini istəmək lazımdır ki, Rəbbimiz bizləri xeyirlərə müvəffəq etsin. Allah subhanahu va taala bizi işdə faydalananlardan etsin. Ve sallallahu alaihi və səlləm ala nəbiynə və həbibinə Muhamməd.